Yabanı halda yetişən biyan bitkisinin yayılma ariyalı Aran bölgəsi olduğundan balının istehsalı da elə bu rayonlarda aparılır. Bunun üçün təsərrüfatçılar arı yeşiklərini biyan bitkisinin yaxınlığında yerləşdirirlər. Məqsəd xalis biyan balının əldə olunmasıdır. Bu balın özəlliyi isə il ərzində cəmi bir dəfə süzülməsidir. Artıq biyan bitkisinin çiçəkləmə dövrü də başa çatıb, yəni arılar da nektar toplamaq dövrünə tamamlayıblar. Amma bu ilki məhsuldarlıq ötən ilki kimi deyil. Bol yığım nın ardından hava şəraitinin dəyişən olması arıların fəaliyyətinə də təsirsiz ötüşməyə bu amil Biyan balının süzümünü bir qədər gecikdirir. Biyan balı tərkibinin zəngin olmasına görə insan sağlamlığı üçün də şifa qaynağıdır. Həm koronavirus infeksiyasından qorunmaq, eyni zamanda bu infeksiyadan sağaldıqdan sonra orqanizmi bərpa etmək üçün yaxşı vasitə hesab olunur. Bu dəvəsiz e, deməli mənim ikinci arxamım olar. Bu yanlıq sahələr çox fəaliyyətlidir. Sahə qışla səzəndir. Bu yanın sözümü 3-4 gündür başlamışdır. Məhsul var. Amma keçən ildən bir az, az az məhsul açıq demək lazımdır. Bu aram bölgəsində indi iqlimlə, havayla nə, nə qədər şeydi. Buna baxmayaraq orta hesabla 22 kq məhsul hələlik verir. saatlıda bu təsərrüfatda istehsal olunan Biyan balı sonrağı şərh ölkələrində də yayılıb. Ötən illərdəki kimi Biyan balı Yaponiyada ixrac olunub. İxracın bu il həyata keçirilməsi nəzərdə tutulur. Bundan əlavə Biyan balının digər təsərrüfatlarda Rusiya və Türkiyədə də ixracı həyata keçirilir. Bu isə arıcçıların təsərrüfatlarında arı ailələrinin sayının artmağa və daha çox arı məhsulunu istehsal etməyə həvəsləndirir. Xuraman Aydınqızı Ayşə Məmmədli Aydın haberlerde Dünya TV